Örnəklər çeşməsi verilişini izləyən dəyərli izləyicilərimiz. Bu günlərim sizlərə fərqli bir hekayə, hadisə haqqında danışacağım. Hekayəmizin qəhrəmanı Harun Rəşid və onun qardaşı Bəhlul Danəndədir. Hər halda sizlər üçün də maraqlıdır. Quru odunların böyründə duraraq bu isti havada görəsən mənlə danışacağım. Eləsə izləyin, dəyərli izləyicilərimiz. Bir gün Harun Rəşidin qardaşı Bəhlul Danəndə yoxa çıxır. Bütün saray əyanları, hər kəs onu axtarır. Harun Rəşid artıq bütün cəmaata Bəhlul Danəndəni, qardaşını tapıb gətirənə hədiyyə olaraq qızıl verəcəyini söyləyir. Aradan bir müddət keçir. Bir müddət keçdikdən sonra Bəhlul Danəndə özgərib çıxır. Qardaşı Bəhlulu görərək əsəbi şəkildə "Hardaydın Bəhlul?" deyərək üzərinə qışqırır. Bəhlul gülümsəyərək bu cavabı verir. "Cəhənnəmdə" deyir. Biraz hiddətlənmiş, biraz qəzəblənmiş qardaş bir daha da qəzəblənir. "Cəhənnəm səni yandırmadı mı, ey Bəhlul?" deyir. Bəhlul Danəndə qardaşına baxaraq heç birimizin unuda bilməyəcəyi və düşündürəcək bir cavab verir. "Ey qardaşım Bəhlul" deyir, "cəhənnəmə getdim. Orada od yox idi. Baxdım ki, ora odu hər kəs öz çiynində gətirir." Dəyərli izləyicilərimiz, Uca Allah bizi yandırmaq üçün yaratmadı. Bir ananın balasına olan sevgisi, mərhəməti nə qədər böyükdürsə, düşünün ki, Allahın yaratdığı qullara olan sevgisi ondan qat-qat üstündür. Çünki yaradan, çünki xəlq edən odur. Ol dediyi zaman onun əmrinə uyaraq dünyaya gələnlər də bizlərik. Bəs nə etməliyik? Yanmamaq üçün çiynimizdə odu apararaq özümüzə atəş aparmamaq üçün onun et dediklərini edəyin. Onun et dediklərinə əməl edəyin. İnsan qəlbi qırmayağın, qeybət etməyəyin, yalan danışmayağın, insanları incitməyəyin. Allahımızın et dediklərini edək, etmə dediklərindən uzaq duraraq, nümunəvi bir insan kimi yaşayağın, unutmayağın. Əzizlərimiz, cəhənnəmin odunu özümüz çiynimizdə aparırıq. Allahın Rəsulü aleyhissalam deyir ki, "Ya Rabbi" deyir, "məni nəfsimlə bir saniyə olsun baş başa buraxma. Nəfis əngəlini əzəyin, nəfis əngəlindən qurtarmağa çalışağın." Allah cümləmizi qorusun. Allah cəhənnəm əzabından cümləmizi mühafizə eləsin. İnşallah cənnətinə girməyi cümləmizə nəsib eləsin inşallah. Star Petrol keyfiyyətli avtomobil yanacağının tək ünvanı. Yolunuzu buradan salsanız sizi yalnız uğur gözləyir. Şirkətin Qəbələ şəhərində, o cümlədən rayonun Hacı Ağlılı və Nuhurquşlar kəndlərində fəaliyyət göstərən filiallarında arzu edən sürücülərə bonus kartı təqdim olunur. Sürücülər həmin kartı əldə etdikdə avtomobilin yanacaq çəninə doldurulan yanacağa ödənilən vəsaitin 1,2% onlara geri qaytarılır. Star Petrol zamanın parlaq ulduzudur. Enerjini onlar alan avtomobilin gücü heç vaxt tükənmir. Çünki Star Petrol onun at qüvvəsinə yenidən təkan verir. Yanacağı buradan alın, keyfiyyətindən razı qalın.